Sizcə Azərbaycanda koronavirus varmı? Yox, hələ ki fikrimcə yoxdur. Bəs koronavirusu olsa bir vətəndaş olaraq nə düşünürsünüz, nə edəcəksiniz? Əlimizdən gələn nə gəlsə kömək eləyərik, yəni hansısa dəstəyim deyə ya aksiya deyə, yəni nəsə yardım olsa canla başla edə bilərik. Bəs qorunma? Qorunmaq? Hələ ki inanmıram deyə qorunmuram. İnanmırsınız. Nə vaxtsa inandırıcı olsa, Allah eləməsin ki olar, nə vaxtsa olsa inanmaram, qorunarıq yəqin ki. Axırlarla sosial şəbəkələrdə paylaşımlar gedir məncə. Ki, Azərbaycanda koronavirusu var. O, məncə maskaların satışına bağlı panikadır. Yəni, hələ xəstəxana işlə çox tanış var, yəni hələ bir məlumat almamışam, yəni inandırıcı yəqin. İnandırıcı olsa yəqin ki, siz deyirsiniz ki, maskaların satılmağına görə bir panikadır. Bəlkə də bir panikadır ola bilər. Yəni, hələ inanmıram ki, yəni, belə bir şey var. İnanmıram, inşallah olmaz. Olsa yəni ki, özümü qoruyarıq, çalışarıq qorumağa. Hələ ki, rəsmi məlumatda verilməyib, yəni yoxdur. Ona görə də olanda yəqin ki, bildirlər rəsmi şəkildə. Vətəndaş olaraq koronavirus olduğu halda nə etməyi düşünürsünüz? Yəni, viruslar haqqında ümumi bir qanun uyğunluq var. Yəni, ümumi sanitar təmizlik qaydaları və s. Yəqin ki, həmin virusunda bir tədbirləri olacaq, müəyyən profilaktik tədbirləri olacaq. Onu da yəqin ki, açıqlayarlar gəldiyi halda. Nəhəndə sosial şəbəkələrdə artıq Azərbaycanda koronavirusu var, 2 nəfərdə yoxub, haqda məlumatlar daxil olub. Yəni, o sosial şəbəkələrdəki məlumatlar, bütün məlumatlara inanmaq olmur. Bundan əvvəlki təcrübələrdə də gördük ki, sosial şəbəkələrdəki çıxan hər məlumata inanmaq düzgün deyil. Mən inanmıram. Çinlərdə ola bilər, yəni Çində bu yana gəlməyinə inanmıram, yox. Azərbaycanda koronavirus olsa nə etməyi düşünürsünüz? Valla, mən heç inanmaram ki, mənə keçsin və axıca başqalarına keçsin, ətrafındakı insanlara keçsin. Yəni, inanmıram, bir sözdən ki, inanmıram da. Koronavirusuna inanmırsınız? Yox, inanmıram. Birdən olsa, hər hansısa bir tədbir görəcəksiniz? Hə, görərəm, əlbəttə ki. Nə tədbiri? Nə bilim, iğnədən, dərmandan, maskalardan. Nə? Bilsiniz, əgər koronavirusu kimsəyə keçəcəksə, o hə patuşka yüzünə bağlasın, çölə çıxmasa, o yenə keçəcək, yəni əgər bəxtində varsa. Yoxdursa, keçməz məncə. Sağ olun! Dovşanın fikirləri, sağ olun. Odur ki, nə daxı, ondan qorunmaqdan ötürü bu ağ qorunucu yoxdur, nə də. Tənzif, maskalar. Sonra cibimdə spirt və yaxud da ya ətir gəzdirmək. Dünəndən sosial şəbəkələrdə belə bir müzakirələr çıxıb ki, artıq Azərbaycanda koronavirusu var, ora yolxanlar da var və yaxud da ki, yox, ora mümkün deyil. O birinci dövlət axı, heç kim dövlət onu gizlətməz. Çünki o gizlətməklə heç kim burada qazanmır. Elə şey düzgün deyil. Onu yazanlar ki, koronavirus olsa dövlət gizlətməz. Əlbəttə gizlətməz. Nəyə görə gizlətməlidir? Azərbaycanda əgər koronavirus olarsa, inanıram ki, Səhiyyə Nazirliyi bu haqda məlumat verər və əhalini maarifləndirərlər ki, yəni hansı tədbirləri görmək lazımdır, nə etmək lazımdır. Yəni məncə inanmaq ehtiyac yoxdur, yəni o cür şayələrə. Nə deyim vallahi? Hələ rast gəlməmişəm yəni. Bəs bir vətəndaş olaraq koronavirusu olsa nə etməyi düşünürsünüz? Hansı tədbirlər görəcəksiniz? Tədbirlər hələ ki maska, başqa nə tədbir? Amma o da qorunmur. O da qorunmur. Gəlin belə danışaq. Dünəndən sosial şəbəkələrdə Azərbaycanda koronavirusu var. 2 nəfər bu virusdan yoxulub xəstəxanaya yerləşdirilib deyə məlumatlar yayılır. O heç bir presdə yəni rəsmi təsdiqlənmir. O təsdiqlənsə uşu tədbir görərik yəqin ki. Amma yenə də ehtimal hər ehtimala qarşı görməliyik də özümüzü qorumalıyıq. Yəni vitaminlər içməliyik. Yəni çalışaq o sıxlıq olan yerdə gəzməyək. Belə də. Ümumiyyətlə əgər koronavirus haqqında danışırıqsa gəlin danışaq. Onun kökü hardandır? Ümumiyyətlə o necə əmələ gəlir? Harda olur? Nə səhər olur? Koronavirus bu təzə bir şey deyil. Bu KHO-19, yəni ki, 2019-cu ildə yaranmış bir xəstəlikdir. Onun kökləri belədir ki, insan əgər 14 gün özünü gözləyərsə, yəni ki, o cəmiyyət arasında çıxmazsa, o xəstəlik onun özünündür. Onun başqasına keçirmə ehtimalı yoxdur. Yəni, əgər bir insan yoluxubsa, qorxmasın. Qorxmağa ehtiyac yoxdur. Bu, ölümcül bir şey deyil. O insan 14 gün sadəcə olaraq özünü cəmiyyətdən qorumalıdır. Yəni, cəmiyyət arasında çıxmamalıdır, kimisə yoluxdurmamalıdır. 14 gün sonra onda inkubasiya bir dövrü var da. Yəni, inkubasiya dövrü o artım səviyyəsidir onun.
14 gün ərzində o artırıla bilər. Amma 14 gündən sonra isə o xəstəlik o insanın özünündür, onun başqa bir insana keçmə ehtimalı yoxdur. Bir vətəndaş olaraq koronavirusu olsa nə etməyi düşünürsünüz? Hansı tədbirlər görürsünüz? Yəni o insanlara hər hansı, yəni ki, bu insanlar tərəfindən yox, dövlət tərəfindən ən yüksək diqqət göstərilməlidir onlara, dövlət tərəfindən. Yəni insanlar ona heç nə edə bilməzlər. İnsanlar nəyə bilərlər? Bax, bu insan koronavirusu məsələn yoluxub. Ona insan nəyə bilər? Yəni mənim pulum da ona köməklənir. Varım da, canım da. Bunu dövlət, yəni ki, onu karantinə almağı, karantində saxlamağı və sonra cəmiyyətə buraxmağı bu dövlətin işidir. Və arzulayaq ki, yəni ki, mən belə düşünürəm ki, bizim çox gözəl dövlətimiz var, çox gözəl dövlət başçılarımız var, səhiyyə haqqında fikirləşən xalqımızın, yəni qoruyan var. İnanıram ki, tək elə olsun, bu bəladan bizi qoruya bilərlər, amma çox az ehtimal var ki, biz bu bəladan qoruna bilək. Etməyə necə bir şey edə bilər, yəni, nə bilim. Məsələn, o istifadə etdiyiniz maskalarını bu virusun xəbər çıxdıqdan sonra... Qarşısını almaq məqsədilə... Və haradan işitmişsiniz ki, virus var? Sosial şəbəkələrdən. Sosial şəbəkələrdən. Bəcətdikdən sonra getdiniz maska aldınız. Aha. Nə bilim, valla. Deyəsən, var, səhifələrdə paylaşırlar. Normal deyəsən 22 nəfər zat tutub olmalıdır məncə. Apteklərdə maska tapanmırıq daha. Apteklər maska müraciət etmişsiniz. Ha, etmişəm 3-4 dənəsini etmişəm, tapanmamışam. Maskaları. Ha. Və vətəndaş olaraq koronavirus varsa Azərbaycanda hansı tədbirləri görməyi düşünürsünüz? Nə bilim, spirt, özümüzü gündə spirtləməliyik. Yəni özümüzü qorumalıyıq da elə. Vallahi heç bir tədbir görməyə ehtiyac yoxdur məncə. İnanmıram ki, elə bir şey var ümumiyyətlə. Xeyr. Dünəndən sosial şəbəkələrdə artıq paylaşımlar gedir ki, Azərbaycanda koronavirus var, 2 nəfər xəstəxanaya yerləşdirilir. Valla, nə bilim, sosial şəbəkələrdə çox söhbətlər olur, yəni hamısını inansaq, nə bilim, valla, inanmıram yəni. Ümumiyyətlə, kim nə gəldi danışır bilib-bilmədən, yəni, mən inanmıram ola. Bəs... Amma İrandan sərhədi bağlamaq lazımdır, mütləq şəkildə. Bağlamaq lazımdır. Bəli, bəli. Bəs Azərbaycanda koronavirusu olsa əgər, bir vətəndaş olaraq nə etməyi düşünürsünüz, hansı tədbirləri görədirsiniz? Mən elə bir şey fikirləşməmişəm indiyə kimi, yəni, amma yəqin ki, çox böyük problemlərimiz olacaq. Bizim səhiyyəmiz sıfır səviyyəsindədir, nol səviyyəsindədir, ona görə də yəqin ciddi problemlər olar. Yəni, Azərbaycanda koronavirusu olsa əgər, səhiyyə onun qarşısını alacaq, heç bir tədbirləri göstərəcək, səhiyyədə aciz. Aciz. Kripdən adam ölür, nə səhiyyə? Səhiyyə yaxşı olsa, cəmat İrana getməz. Məncə var. Sizcə var? Hə, mən də daşıyıcıyam. Daşıyıcısınız, sizə çox güzəl. Allah şəfanızı versin. Çox sağ ol. Bəs bir daşıyıcı olaraq hansı tədbirləri görməyi düşünürsünüz? Misal üçün, spirt içmək lazımdır çoxlu. Sonra buruna misal üçün vurmaq olar. Sonra nə mi? Onlar belə şeylər olar. Qorxmursunuz, spirtdə çox cəndə piyan olarsa. Zarafat elə.